44 günlük vətən müharibəsində döyüşən 25-ə yaxın jurnalist Azərbaycan Mətbuat Şurası tərəfindən təltif olundu. Onlara qələmdən süngüyə adlı diplomlar təqdim edildi. Mənim uşaqlığım Tovuz ayında keçib. Biz uşaqlıqdan o müharibənin qoxusunu, o qırat alazan rəsətlərinin qoxusunu o vaxtdan hiss edirdik. Şəhidləri onda görürdük. Amma gedəndə də fikirləşirdim ki, mən qismən yəqin ki, müharibəyə hazıram. Çünki uşaqlıqdan bunları görə-görə gəlmişik. Amma gedib o qaynar nöqtə düşəndə görürsən ki, tamam başqadır. Bu, o filmlərdə izlədiyin səhnələr deyil, bu uşaq vaxtı gördüyün səhnələr deyil, tamam başqa bir aləmdir. Vətən müharibəsində iştirak eləmişəm və 8 noyabrda Şuşa istiqamətində gedən döyüşlərdə yaralanmışam. Tam hazırıq yenə də, tək ki, olmasın düzdür, ancaq nə vaxt yenə lazım olsa vətənimizin keşiyində durmağa hazırıq. Müharibəni qələmə almaq bir jurnalist kimi tamam başqa bir aləmdir. Ancaq mikrofonu qoyub, elə silah alıb, müharibədə bilavasitə iştirak kimi iştirak etmək, vətəni qorumaq tamam başqa bir dünyadır. Mənə elə gəlir ki, əldə silah tutmaq, əldə mikrofon tutmaqdan onun məsuliyyəti qat-qat artıqdır. Çətin idi, məsuliyyətli idi, qürurluydu. Bilirdik ki, qələbə qazanmalıyıq, bilirdik ki, 30 ilə yaxındır işğal altında olan torpaqlarımızı azad etməyə gəlirik. Bilirdik ki, ataların, babaların miras qoyduğu və vəsiyyət etdiyi tapşırıqları yerinə yetiririk. Bilirdik ki, şəhidlərimizin, qazilərimizin, xalqımızın, millətimizin, bayrağımızın qarşısında alnımız açıqdır, başımız dikdir. Çox sevincli, qürurlu və fəxarət hissi yaşadan bir günlər idi. 44 günlük müharibə şəraitində Azərbaycan jurnalistlərinin bir qrupu qələmlərini süngü ilə, silah ilə əvəz etdilər və özlərinin torpaqlarını düşmən işğalından azad etdilər. Və Azərbaycan Mətbuat Şurası mütəmadi olaraq onlarla əlaqə saxlayırdı, onların valideynlərlə görüşürdü. Və artıq bir neçə gündən sonra ordu günüdür, biz fürsətdən istifadə edib cəbhədə vuruşan jurnalistlərimizi yenə toplaşdıq bir yerə və biz düşünürük ki, bu layihəni bundan sonra da davam etdirək, həmin jurnalistlərlə mütəmadi olaraq əlaqə saxlayaq və Azərbaycan jurnalistikasının inkişafında onların yeni-yeni töhfələr verilməsi üçün şəraitin yaranmasında Azərbaycan Mətbuat Şurası eyni zamanda yardımcı olsunlar. Qeyd edək ki, jurnalistlərin təltif olunması zamanı həmçinin onlar döyüş xatirələrini bölüşdülər və təklifləri dinlənildi.